İyunun 1-dən, yəni şənlik mərasimlərinin keçirilməsinə icazə verildiyi tarixdən bu günə qədər 300-dən çox obyektdə monitorinq aparılıb. Ötən həftə sonu keçirilmiş monitorinqlər zamanı şadlıq saraylarında Nazirlər Kabinetinin müəyyən etdiyi şərtlərə əməl olunması vəziyyəti araşdırılıb, tələblərin pozulması hallarının qarşısı alınıb. Bu daha çox toylarda qonaqların say məhdudiyyətinin pozulması, mərasimlərə qatılan şəxslərin COVID-19-a qarşı peyvənd edilməsi və ya immunitet barədə sənədləri olmaması ilə bağlıdır. Yoxlamalar zamanı rast gəlinən pozuntu halları yerindəcə aradan qaldırılıb, toy mərasimlərinin qaydalara uyğun keçirilməsi təmin olunub. Yeni ailə quranlara hədiyyələr verilib. Hal-hazırda toya gələn qonaqlar yoxlanılır. Onlardan COVID-19-a qarşı pasport və sertifikat tələb olunur. Əgər təqdim etmədiyi təqdirdə ə, xüsusi tədbirlər görülür. Şənlik mərasimlərinə nəzarətə keçirən orqanlar bir daha vətəndaşlara müraciət edərək toy, nişan, ad günü və bu kimi tədbirlərin təşkili zamanı anlaşılmazlıqların baş verməməsi üçün təşkilatçılardan qonaqların say məhdudiyyəti amilini nəzərə almalarını, gələn qonaqların müvafiq sənədlərə malik olmasını əvvəlcədən dəqiqləşdirmələrini tövsiyə edir. Eyni zamanda şənlik mərasimlərinin təşkili ilə məşğul olan məkan sahibləri mövcud zalların ölçülərinə uyğun sifariş qəbul etməli, işçi heyətini tibbi maska, əlcək və digər qoruyucu vasitələrlə tam şəkildə təmin etməlidir.